أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا وشفيع قلوبنا وعلة وجودنا محمد وعلى أهل بيته الطيبين الطاهرين واللعن الدائم على أعدائهم ومخالفيهم ومنكر فزائلهم وغاصب حقوقهم أجمعين من العان إلى قيام يوم الدين اللهم كن لوليك الحجة بن الحسن سلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة وليا وحافظا وقائدا مناصراً ودليلا وعينا حتى تسكنه عرزك توعا وتمتعه فيها طويلا وحبلنا رأفته ورحمته ودعاءه وخيره Əziz və dəyərli Zəhra TV izləyiciləri, bir daha sizləri müqəddəs Necefül Əşraf şəhərindən Həzrət Əmirül Möminin Ali ibn Əbu Talibin hərəminin yaxınlıqlarından salamlayırıq. Allahın rəhməti, bərəkəti, məğfirəti üzəriniz olsun. Bildiyiniz kimi mövzumuz İmam Zaman əcəlləllahu təala fərəcəhu şərif haqqında idi ki, proqramımızın adı İmam Mehdi kimdir? O həzrətin imaməti, o həzrətin zuhuru, o həzrətin qeybdə olması və xüsusən o həzrətin ilahi bir hüccət olması ki, bu haqqda Qurani-Kərimdə ayələr var, bir neçə dənə ayə yer üzəri möminlər və salih insanlar e, irs aparacaqlar, yəni axirə zamanda qiyamətə yaxın olan ən sonuncu insanlar olar olacaq ki, Qurani-Kərimdə bu haqqda ayə var və bu haqqda da rivayətlərimiz mövcuddur ki, bu haqqda, yəni bu ayə İmam Zaman əcələhə sala təala fərəcə şərif haqqında nazil olan ayələrdəndir. Bu və bundan başqa bir neçə dənə ayə var. Ki həmin ayələrdən biri budur ki, e, nur surəsinin 55-ci ayəsi: "Və'dəllahu ləzīn əmənū minkum və əməlūssəlihāt" li yastakhlifanna hum fil ardi kama istakhlafanna allatheena min qablihim Allah sizdən olan mömin şəxslərə və əməli saleh insanlara vədə verib ki, onları yer üzərinin xəlifiəsi qərar verəcək li yastakhlifanna hum fil ardi kama istakhlafanna allatheena min qablihim necə onlardan qabaq Allah yer üzərinin xəlifə qərar vermişdi istəxlifə xəlifə sözü deməkdir ki, Qurani-Kərimdə bir neçə yerdə də Var. və xəlifə Allah tərəfindən təyin olunan bir yer üzərində höccət, yəni imam. Və yumakkinanna lehum dinahumul lazina irtaza lehum. Allah onlar üçün razı qaldığı dinin eləyəcək, e, imkan verəcək, onlar o dini yer üzərində e, bərqərar eləyəcək. Bu ayə imam zaman əzəməllahu təala ərzəm şərif və onun əshabı haqqında xüsusən Cəriyyəyətdə var idi ki, onun əsahabının sayı iddatu ehli Bedrin, Bedrənin sayı qədər olacaq, yəni 313 nəfər olacaq. Onların özlərinin xüsusiyyətləri var və dünyada dünyanın hər yerindən olacaqlar. Keçən verilişimizdə bu haqda işarə edildi ki, İmam zamanının əsahabının xüsusiyyətlərindən biri budur ki, riwayatdə mövcud Ceym Əleyhissalam buyurur ki, "Men aqsal-ı ars" yer üzərinin ən uzaq yerlərindən olacaq. Yəni bir ülkiyə məxsus olmayacaq. Başlıqdan, Mağribdən və bunların da öz xüsusiyyətləri olacaq və birinci xüsusiyyətləri budur ki, İmam alayhissalam buyurdu ki, Allah e, öz həccətinə əmr eləyəndə ki, zühr eləsin, onları Məkkədə onun yanında zəm eləyəcək. Dünyanın harasında olsalar da belə aynə ma'taku ni yati bikumullahu zemi'an. Bu ayəni İmam Əleyhissalam uxudu ki, onlar harda olsalar ki Allah nəzə buyurur? Dünyanın harasında olursunuz? Olun, Allah sizi bir yerə cəm eləyəcək. Və rivayətdə var ki, 313 səfər hətta gecə öz firaşlarına ki bu söz rivayətdə mövcuddur öz yataqlarına girib yatsalar belə bir gecənin içində əgər Allah öz hədisətinə izin versə ki zühur eləsin onlar sübhü Məkkədə açacaqlar Allah hədisətinin yanında olacaq ki İmam Əli (ə.s.) tanımağ vacibdir və peyğəmbərdən bu hədisət haqqında çoxlu əhəllər e, və hədislər var ki biz bir şey istota deməkdə ötür və Qurani-Kəriməyə üsttmalıyıq. Yəni Allahın müqəddəs kəlamına üsttmalıyıq və ya da sünnəyə, yəni peyğəmbər e, rivayətinə ki, İmam Zamanın haqqında Qurani-Kərimdə ayələr mövcuddur və və peyğəmbərdən də çoxlu rivayətlər var ki, keçən verilişlərimizdə bu haqqda danışdıq. Ki, peyğəmbər buyurdu ki, mənim övladlarımın sonuncusu olacaq, adı mənim adımlandır, künyəsi mənim künyəməndir və Allah onu vasitəsi ilə yer üzərini ədalətlə bərqrar edəcək. O zaman zəhur eləyəcək ki, o zaman zəhur eləyəcək ki, yer üzəri haqsızlıqla, ədalətsizliklə dolanda o zəhur eləyəcək. İmamı tanımağın vacibliyindən danışarkən İmam Bakirə (əleyhissalam) bir rivayətdə deyir ki, İsham ibn Salim Zurarədən nəql edir, Zurarə də İmam Bakirə (əleyhissalam)dan Ki, i̇mam Baqir alayihisselam buyurdu ki Zurara deyən İmam Baqir'dən soruşdum ki أخبرني عن معرفة الإمام منكم واجبةٌ على جميع الخلق yani bütün xalqə dünyada yaranmış hər bir şeyə ki indi biz xalq deyəndə insanları nəzərdə tuturuq və illə digər canlılar hamısı Allah'ı təsbih deyillər, Allah'a səcdə ibadat edirlər və al-xusus Allahın hüccətinin qəbul edilə, bunda bir problem yoxdur. Fəqət insanlar, yəni bundan məqsəd insanlardır. Bütün insanlara siz imamı tanımaq vacibdirmi? İmam alayhissalam burada Allahın vacib tanımağın vacibliyin, peyğəmbərin tanımağın vacibliyi ilə imamı tanımağın vacibliyin eyni tərəziyə qoyur. Yəni bir rəftər əgər imamı tanımasa Allahı tanımır. Bir nəfər necə ki Allahı tanıyır, elə biləcəyi Allahı tanıyır, amma peyğəmbəri qəbul eləmiyə, o Allahı tanımır. Çünki Allahı tanımağın xüsusiyyəti budur ki, mən əta al-Rasul fəqat əta Allah. Ki Allah öz itaatını peyğəmbərin itaatına bağlayıb. Bir nəfər Allahı qəbul eləsə də ki, elə zənd eləyir Allahı mənifəti var, amma peyğəmbəri qəbul eləmirsə, onun mənifəti yoxdur. Yəni o tanımır Allahı əslində, itaat eləmir. Həmçinin Bir nəfər imamı tanımasa, ki, imamın mənərifəti onda olmasa, imamı inkar etsə, onu qəbul etməsə, elə bir ki peyğəmbəri inkar elib, peyğəmbəri inkar eləndə Allahı inkar edib. Ki necə ki peyğəmbər həzrət Əliyə (ə.s)a buyurur ki: "Ya Əli, law ittama'al xalq 'ala vilayətək, lamə xalaqəllahu nnar." həccət bütün xalq, yəni bütün insanlar sənin vilayət və cəm olsaydılar, yəni sənin imamətini qəbul etsəydilər, Allah tərəfindən həccət olmağı qəbul etsəydilər, Allah cəhənnəmi yaratmazdı ki, Allahın insanlardan birinci və ümdə ki, rivayətlərdə mövcuddur ki, fəraiz vacibatın ümdəsi vilayət. Əgər bir nəfərin vilayəti olmasa, imaməti olmasa, əhləbeytəleykumussalamı qəbul eləməsə, bunun içində 12 məsumdan söhbət gedir. Bunu qəbul eləməsə onun ibadətinin, itaatinin heç bir faydası yoxdur. İki Zurarə deyir ki, mən İmam Baqir əleyhissalamə dedim ki, أخبرني عن معرفة الإمام منكم واجبة على جميع الخلق يا بن رسول الله. Mənə xəbər ver. Siz əhləbeytdən İm Sirahlibeytdən olan İmamı bütün xalqə, yəni bütün insanlara vacibdir ki, onu qəbul etsin. İmam Baqir alayhissalam buyurur ki, Allah Muhammədi bütün insanlara rəsul olaraq göndərdi. Və bütün xalqə, yəni yer üzərində Həzrət Peyğəmbər Allahın yer üzərində olan höccətidir. Fə man amana billahi və bi Muhammədin və taba və saddəqahu fə inna ma'rifətul imam minna vacibatun alayh. Kim Allah'a iman gətirsə və peyğəmbərə iman gətirsə ki, peyğəmbər yer üzərində Allahın höccətidir və ona tabe olsa və onu təsdiqləsə, həmin şəxsə nədir? Biz Əhləbeytdən olan imamı qəbul etmək vacibdir. Ta'mirul mümininnən ta Allahın sonuncu höccətinə qədər. Yəni İmam zaman bu günləri yaşayıb bizim aramızdadır, Allahın yer üzərində olan höccətidir. Fəqə digər Əyyəmətə (əleyhissəlam)dən fərqi budur ki, bunun peyğəmbərin dili ilə ə sözləri var ki, yəni bunun qeybəti var, qeyib zamanı var. Bu Allahın bir hikmətidir. Necə ki e, peyğəmbərlərin arasında, ilahi övlüyün arasında qeybə çəkilən şəxslər olub. Ki İmam Əli (s.ə.) Allahın imanı, Allahə iman gətirməklə, peyğəmbərə iman gətirməklə təsdiq etməklə imaməti eyni tutur. Bir nəfər əgər imaməti qəbul edəməsə, onun imanı olmaz. ومن لم يؤمن بالله و ولم يتبه ولم يصدقه ولم يعرف حقهما فكيف يجب عليه معرفه الامام؟ اجر نفر الله ايمان جاتر مسلم الله رسولنا ايمان جاتر مسلم وأمرت بابي والمرسلة إمام بوغرة عليه الصلاة والسلام بيروشي هامين شاخصة نزف واتر بزيمامة كابو أصل بوذي الله ايمان جاتر الله كران دا بيروشي أتي الله وأتي الرسول وأولي الأمر منكم ki Allah'a itaət elin, Allahın resuluna və əmr sahiblərinə itaət elin. Hətta əhl-i xilafın kitablarında mövcuddur ki, deyirlər ki, əmr sahiblərinə məqsəd Ə İmam Ali, İmam Həsən, İmam Sən Ali (s.a.v) və 9-u məsumin min zurriyyət-ül Huseyn və İmam Sən Ali (s.a.v) övladlarından olan 9 imam ki, bu şərtdə əzizlər riwayatlarda var. Bugünkü toğlu firqələr mövcuddur. Nə bilim İmam Sadiq (a.s.)a qədər qəbul edilir. İmam e Kazım (a.s.)a qədər qəbul edilir ki bəzi ayəmlər qəbulu lillər bazilərin yox 12 məsum əsl şiiyə və imamiyyətən şəxsədir ki isna əşəri olsun yəni 12 imamçı olsun. Və hələ yəminon billah və rasulih və yərif hakkəhuma. Çi e, bular Allahi tanıyırlar mı? Allahın rasulunu tanıyırlar mı ki bizə biz əhlibeytə iman gətirsin. Yəni əhlibeytə iman gətirməklə imaməti qəbul eləməklə Peyğəmbəri qəbul eləmək Allaha imanı eyni tərəzidədir. Surədə deyir ki, mən İmam Bakirə (ə.s.) mədədim ki, "Fə mətəqul fī man yu'minu billāhi wa rasūlihī wa yusaddiqu rasūlahu fī zəmi'in munzəla yadbə'ə 'ulā'ika ḥaqqa ma'rifətikum." Çi deyir mən İmam Bakirə (ə.s.) mədədim ki, Bu şəxslərin haqqında nə deyə bilərsən ki, yəb nərəsu ilə bir nəfər Allahın bütün nazil eldiklərinə iman gətirir, peyğəmbərin qəbul elir və peyğəmbərin dediyi sözlərə də iman gətirir, amma bu şəxslərə də siz əhləbeytin mərifət vacibdirmi? İmam alayhissalam buyurur ki, "Əleyse ha ula yarifuna fulanan və fulanan ul tubla ki e, Zurorəyə İmam Baqir alayhissalam deyir ki, falan şəxslər, yəni biz əhləbeytin qəbul eləmir şəxslər ki, bizim düşmənlərimizə iman gətirirlər, onları qəbul eləyirlər, onları tanıyırlar. Onlar tanımırlarmı? Dedim, bəli. Ətəra ennəllahu huvellezî auqə fi qulûbihim ma'rifata hu. Çi, sənin nəzərincə yazırarəsənmi? Həmin şəxslərin qəlbinə onların məhəbbətini, onların imanını Allah mı qoyub? Dedim ki, Vallahi ma auqa azarif qulubihim illa shaytan. Ceymam Aliye salam buyurdu ki İman Baqir Aleyhisselam and olsun Allah'a bizim düşmənlerimizin məhəbbətinin, imanın onların qəlbinə şeytan qərar verib. Allah bizim düşmənlerimizin məhəbbətinin, mərifətin heç vaxt e, bəndələrin qəlbinə qoymaz. Şeytana təbə olublar. Onlar oların ardıcə gedib. La vallahi ma alham Allahul mu'minin hakka illa Allahu allah taala azza veccel. Andolsun Allah'a. İmam Baqir Aleyhisselam buyurur ki, biz ehlibeytin məhəbbəti elə bir xüsusi lütfdür və xüsusi nemətdir ki, Allah onu bizim Şiələrimizin qəlbinə ilham eləyib ki, yalnız bunu Allah bizi sevənlərin qəlbinə ilham eləyib ki bundan başqa riwayat var ki Ceyran Əleyhissalam buyurur ki mən vəcədə bərdəxopda nafiq qalbi felyüksir ala baqi en'am Ceyran Baqir Əleyhissalamdan olmardı. Ki, ki riwayat bu cürdü ki İman Baqir Əleyhissalam buyurur kim e, bir zəhli beytin məhəbbətini öz qəlbində hiss eləyərsə ən böyük nemətə görə Allaha şükür eləsin ki İmam Baqir əleyhissalamdan soruşdular ki: "Yəbne Rasulullah, ən böyük nimət hansıdır?" Dedilə: "Təbul viladə, pak doğulmaq ki biz əhləbeyti yalnız pak sudan, pak e, zürriyədən əmələ gələn şəxslər sevər ki biz əhləbeyti bu şəxslər sevər." Ki bu haqqda çoxlu rivayət var ki e, İmam əleyhissalamla mövcuddur hətta Bir Əhləbey şairlərindən Muhammad Fizuli buyurur ki, eee belə e, bir şeiri var idi ki, hər kimin var isə zatında şərrərat küfrü, istilahat-ul-ilm ilə Salman olmaz. Kimin zatında problem varsa, şərrərat şərr varsa, ona nə ki Əhləbeyt məarifinə danışsan, peyğəmbər riwayətinə, Quran ayədə danışsan, o heç bir faydası yoxdur. Gərək Əhləbeytin məhəbbəti, onları tanımağı, Allah öz bəndəsinin qəlbinə ilham eləyir ki, İmam Zaman əcələhəllah təhəlləcəhu şərifin mərifətində o həzrəti qəbul eləməkdə bu ə, şərtlərdəndir ki, və ən ə, çətin anlardan diki bəndə hətta rivayətdə mövcud idi ki, onu qəbul edən çox bəndələr də insanlar da o qədər ümütsüz olacaqlar onun zuhurundan onu İncar el-İsler və xüsusən axir zəmanda imanı saxlamaq, ona əqidə bəsləmək çox çətindir. İmam Cavad alayihissalamdan bir rivayet mövcuddur ki, İmam buyurur ki, "Ən əl-İmam bədi İbn Ali ki, məndən sonra mənim məndən sonra İmam mənim oğlum Ali idi. Amruhu amri, onun əmri, onun sözü mənim sözümdür Ə, və qavluhu qavli" Onun buyurduqları mənim buyurduqlarımdır ki, İmam Əleyhissalam imaməti özündən sonraki imama verəndə rivayet var ki, bu bir əmanət Allah tərəfindəndir. Allah Quranda buyurur ki, "Əmanətlərə vəfa eləyin, əmanətləri yerinə çatdırın." İmam Əleyhissalam buyurur ki, əmanətdən məqsəd yeni imamətdir. İmama vacibdir ki, özündən sonraki imama imaməti təhvil versin, qılancını təhvil versin. Hər bir şeyi Allahın əmri ilə onda olan şeylə özündən sonraçına təhvil versin. Həmin şeylərdən biri də o ilmdir ki, imam özündən sonra ki imama elmi çatdırır. Və ta'atuhu ta'ati. Onun itaəti mənim itaətimdir. V al-waliyyu imam ba'dahu İbnu'l-Hasan. Ondan sonraki imam onun oğlu Həsəndir. Yəni imam Həsən əskeri alayhissalam çün biz 12 imam şiyəyisik və imam zamanı əhləbeytin yolu ilə peyğəmbərin yolu ilə tanıyırıq ki ola bilər bəzi insanlar necə ki bu günkü gündə İmam zamanı qəbul edir, amma İmam zamanı etiqadında kimə etiqad eləyirlər? Bəziləri İmam Rızana etiqad, necə ki, onun dövründə İmam Rızanın dövrü də var idi. İmam Sadiqə İmam zaman deyən var idi, İmam Cavadəleyhissalamə İmam zaman var deyən var idi. Amma biz Əhləbeytən peyğəmbərdən soruşmalıyıq ki, imamətin sayı neçə nəfər olub və sonuncusu kimdir və İmam zaman kimdir? Və illə əgər soruşmasa ki bu bəhslərin faydası budur ki biz hər sözə, hər nə gəldiyə qulaq asacağıq və illa əqidəmiz iradən gələcək və çaşbaşda qalacağıq. Ki İmam Əli (s.ə.) buyurur ki ondan sonra e, onun oğlu Həsəndir. Amruhu amru abiyi. Onun əmri də atasının əmridir. İtaəti atasının itaətə, təatətidir. Summa sakat. Ki ravi deyir ki İmam Cevad Əleyhissalam bu sözü deyəndən sonra susdu. Fa qultu lahu ya ibn Rasulullah feman li imam ba'dal Hasan? Ravidir ki, İmam Cevad Əleyhissalamdan soruşum ki, İmam Hasan Əskəridən sonra imam kimdir? Faba ka bu ka'an şediden. Ravidir ki, İmam Cevad Əleyhissalam çox şiddətlə ağladı. Summa qal sonra dedi inna min ba'dil Hasan ibnu Hulqa'im. Hasan'dan sonra İmam onun oğlu qaimdir. El-Muntazir ilhak ki haqq olaraq intizarı çəkilən ki İmam Zaman alayhis salamın ləqəblərindən də biri Muntazirdir. Çünki onun elə bir qeybəti var ki Şiələr ona etibad edən şəxslər onun intizarında olurlar. Fəqultu lahuya ibn rasulillim masummi al-qaim. Ki ravidir ki İmam Bağir cədad alayhis salamdan soruşdum ki niyə قائم أطلانيب قال لأنه يقوم بعد موت ذكره وارتداد أكثر القائلين بإمامته ونجر قائم العنب كيف ونن ذكره aradan gedəndən sonra insanlar o qədər yollarına azacaqlar, məyus olacaqlar, şəkdə olacaqlar, daha onu heç kim xatırlamayacaq, zikr eləməyəcək və onun imamətini qəbul edən əksər insanlar, onun imamətini inkar edəndən sonra o qaim olacaq, yəni insanların arasına zuhur eləyəcək. Ona görə qaim adlanıb. Fa qultu lahu e, که راوی در چی من امام جواد علیه السلام دیدیم که ولی ما سمی المنتظر بس اون منتظر آدلانه یعنی yani انتظار سچلن شخص قال امام زواد علیه السلام گرد لعن له غیبتون یکسر عیامها و یطول عمدها فینتظر خروجه المخلصون چون که اونون ایلا بر غیبت اولاده که اونون جنر چو خوزون اولاده و مدت چو خوزون Feyentaziru khurujahu l-mukhlishun ki İmam alayhi salam onun intizarında intizarın çəkənlərin sifətlərindən danışır ki onun elə bir uzun qeybəti olacaq ki onu ihlas ehli mukhlishlər onun xaric olmasın zuhur eləməsin gözləyəcək. Vayunkiru l-murtabun onun dindən çıxanlar inkar eləyəcəklər onu. Vayastahzi'u bi zikri l-jahidun ki əqidəsiz ki Allaha qarşı çıxan ki əsl həqiqətdə ki Allahın höccətini inkar eləmək, elə Allahi inkar eləmək, ona qarşı çıxmaqdır ki İmam alayhissalam buyurur ki Şiəyəlarımız onu qəbul edən şəxslər onun zikr eləyəndə, ondan danışanda cahid e, şəxslər, yəni onu inkar edən şəxslər ona istehzə edəcəklər. Ki riwayat var ki e, e, İmam alayhissalam vəyən bu haqqında buyurur ki haçandır Allahın vədini udum sadiqin əgər sadiq yəni doğru danışanlarsınız ki imam zamanının haqqında bu ayət ki onun intizarını çəkənlər haqqında deyirlər ki əgər siz doğru danışansınızsa bəs niyə xaric olmur niyə zövür eləmir və yukazi bu fihi hal vaqaton onun xuruzuna onun zühur eləməsinə vaxt müəyyən vəqt qoyan şəxslər kəzzabdullar, yalançıdırlar, çünki o Allahın izniylə xarij olaza və yəhliku fi hal musta'jilun. Onun qeybəti zamanını tələsənlər, elə sağa sola meyl edən şəxslər nə edəcəklər? E, Həlak əhli olacaqlar, zəlalət əhli olacaqlar və zuhur da ki Allahın əmriylədir ki, Məhəmməd e, üzr istəyirəm Zaman, Allah, Teala, şerifin, naib, amri, i̇mam Zaman əcələhə latəala fərəcəhu şərifin 3-cü naibi Məhəmməd ibn Üsman əmr-i İmam Zamandan illətu e, mavaqəminəl-ğeybə ki İmam niyə qeybət qeybə çəkilib, o haqqında soruşarkən İmam buyurur ki, "Fə inəllahu əzə vəcəl yəqul ya əyyuhəlləzîna əmənə la təsəlu an əşyâin im tubdələkum təsə'ukum." İmam əleyhissəlam 3-cü naibi Muhammed ibn Osmana əmriyə buyurur ki, ondan sonra şanda ki, qeybətin illətinin səbəbin niyə qeybə çəkilibsən? İmam bu ayəni oxuyur ki, ey iman gətirən şəxslər, o şeylər haqqında soruşmayın ki, onların cavabı veriləndə siz pis olacaqsınız. Ki bu ayənin şərhi də var. İnnehū lam yakun ahadun min ābā'i illā waqad wakat fī unkuhī bay'atan li tāqiyati zamāne. Ki İmam alayhissalam buyurur ki mənim ata babalarım yəni ayme athar hamısı öz zamanasındakı zalimən etmişdilər zalimin e, hakimiyyəti altında zülmü altında yaşamışdılar amma mən elə bir vaxtda xariz olacağam ki və inni akhrucu heyn akhruz və la bey'at li ahad min at-tavaqit ki oqu. Amma mən Allahın izniylə elə bir zamanda xarici olacağam ki, heç bir zalimə beyyətim olmayacaq. Heç bir zalimin saltanəti, hakimiyyəti altında yaşamayacağım. Bu ilahi bir hikmətdir. Bu nədir? Allahın əmriylədir. Allah izn versin ki, mən xarici olum. Və amma vəzxor intifa fi qeybəti fəkr intifa bi şams. Mənim qeybətim zamanında şiyələrimizə deyim bizdən Məndən çox fayda aparsınlar. Məndən fayda aparmağın, aparmağın faydası insanların günəşdən fayda görməsinə bənzəyir. Necə ki, bulud e, gələndə, bulud gələndə ki, günəş batır və buluddan sonra günəş çıxır, insanlar ondan vitamin alırlar, e, hər növ faydası var, istifadə edirlər. Mən də o cür e, fayda verirəm. Və aksiru du'a li ta'zil il-feraz, fə in zaliku Zalika fərəcükümdür um, ki, mənim fərəcim üçün, zohurum üçün çoxlu dualar eləyin, çünki bunda sizin qurtuluşunuz var. Mən zohur eləsəm Allahın izniylə sizdə qurtulacaqsınız. Əziz və dəyərli izləyicilərimiz, bizim təsəddümüz imamımızın zohuru üçün çoxlu dua eləməkdir. Vəsallamun aleykum və rəhmetullah və, və bərəkatu.